Hashimoto tiroiditi qalxanvarı vəzinin xəstəliklərindən biridir. Aşağıdakı şikayətləri var. Halsızlıq, əzginlik, saç tökülməsi, dəridə sınma, hətta xanımlarda menstrual siklin pozulmasına qədər nəticələnə bilər. Hashimoto tiroiditi bilinən haldan mütləq həkimə müraciət eləmək lazımdır. Həkimə müraciət eləməyən halda xanımlar üçün ən çətin analıq qabiliyyətin olmaması ilə, yəni endokrin sonsuzluqla və ürək damar sistemində perikard boşluğuna maye yığılması fonunda ürək çaşılmazlığı ilə nəticələnə bilər. Dəyərli izləyicilər, əgər sizdə yuxarıda sadalanan hər hansı bir əlamət varsa, mütləq həkimə müraciət edin.